İslam aleminin ən müqəddəs ayı Ramazan başlayır. Gürcistanda yaşayan müsəlmanlar da bu ayın gəlişinə hazırlaşırlar. Gürcistan Müsəlmanları İdarəsinin birinci kanala bildirdilər ki, Ramazan ayı ilə əlaqəli bütün tədbirlər ölkəmizdə pandemiya tənzimləmələrinə əsasən keçiriləcək. Mənəvi, bərəkətli, mübarək Ramazan ayının gəlişi münasibətilə ölkə və dünya müsəlmanlarını təbrik edirəm və bu ayda edilən ibadətlərin, tutulan oruçların və duaların qəbul olmasını Allahımızdan diləyirəm. Bildiyiniz kimi Ramazan ayı çox bərəkətli aydır. Allahın bağışlanma ayıdır. Bu ayda Allahın cənnət qapıları bəndələrin üzərinə açılar, bu ay şeytan zincirlənər. Bu ay insanlar üçün ruzi, bərəkət nəsib olar. Ramazan ayında tutulan oruc ibadəti var. Oruc ibadətinin bizim üçün həm dünyəvi, həm uxrəvi, yəni axirət üçün savab fəzilətləri var. Dünyamız üçün bundan ibarətdir ki, insanlara sağlamlıq gətirər, insanlara səbir və bir çox gözəl xasiyyətlər verər.